Salam, hər vaxtınız xeyir. Etibarlı xəbərin doğru ünvanı və xəbərin saat 14-də olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur. Əvvəlcə anonslar. Ermənistan Qarabağ müharibəsində törətdiyi bütün cinayətlərə görə üzr istəməlidir. Prezident İlham Əliyev Beynəlxalq Bakı Forumunun iştirakçılarına müraciət etdi. Məhdud, lokal xarakterli əməliyyatın miqyası genişlənir. İsrail Livana əlavə qoşun cəlb edir. Cibuti sahillərində miqrantları daşıyan iki qayıq aşdı. Çiməlidən cəmi 150 metr aralıda 45 nəfər həlak oldu, 60-dan çox itkin var. İndi isə ətraflı təqdim edirik. Bakıda iqlim dəyişikliyi və insan hüquqları, ambudsmanları və milli insan hüquqları təsisatlarının rolu mövzusunda Beynəlxalq Bakı Forumu keçirilir. Prezident İlham Əliyevin forum iştirakçılarına müraciət ünvanlanıb. Forum iqlim dəyişmələrinin yaratdığı problemlər və onların həlli yollarının insan hüquqları perspektivindən müzakirə edilməsi, bu sahədə mövcud müsbət təcrübə mübadiləsinin aparılması baxımından əhəmiyyətə malikdir. Mən burada iştirak edən xarici ölkələrin ombudsmanları və Milli İnsan Hüquqları İnstitutlarının nümayəndələri arasında mövcud olan tərəfdaşlıq əlaqələrini yüksək qiymətləndirir. Forumda müzakirə ediləcək və ümumi maraq kəsb edən məsələlərlə bağlı gələcək birgə fəaliyyətin sistematik, əlaqəli və daha effektiv qurulması üçün təmasların intensivləşdirilməsini vacib hesab edirəm. İnanıram ki, forum iqlim dəyişmələri kontekstində insan hüquqları müdafiəsi sahəsində yeni təşəbbüslərin və yanaşmaların irəli sürülməsinə, bu hüquqların təminatına ciddi maniyyə yaradan hallara mübarizə istiqamətində ümumi səylərin birləşdirilməsinə töhfə verəcək, ombudsmanlar və milli insan hüquqları təsisatları arasında tərəflaşlıq münasibətlərinin inkişafına, qarşılıqlı təcrübə və fikir mübadiləsinin aparılmasına geniş imkan açacaqdır. Sizə ən xoş arzularımı yetirir. Bakı İqlim Fəaliyyət Həftəsi davam edir. Bugün müzakirələrdə yaşıl iqtisadiyyata keçid, neft-qaz sektorunun iqlim dəyişikliyinə təsiri, ekoloji balansın qorunması mövzuları prioritetdir. İndi biz tədbirlərin keçirildiyi Heydər Əliyev mərkəzinə bağlanırıq. Əməkdaşımız Nərmin Kərim bizimlə birbaşa bağlantıda ətraflı məlumatları çatdıracaq. Nərmin, buyurun, sözü sizə ötürürəm, siz efirdəsiniz. Hər birinizi Bakı İqlim Fəaliyyət Həftəsindən salamlayırıq. Qeyd edeyim ki, beynəlxalq tədbirin 3-cü günün gündəmi yaşıl iqtisadiyyata keçidə təsir olunub. Ümumilikdə geridə qalan sessiyalar ərzində yaşıl iqtisadiyyata keçidin önəmi eyni zamanda dağ mədən sektoru və neft-qaz sektorları və yaşıl iqtisadiyyat, bacarıqlar, maliyyə və yeni çağırışlar mövzuları müzakirə edilib və qeyd edeyim ki, təbii ki, yada qalan məqamlar vardı. Bu arada qeyd edeyim ki, hal-hazırda 4-cü sessiya gedir, amma ümumən geridə qalan sessiyalar ərzində natiqlərin çıxışlarında yadda qalan məqamlar vardı. Mən xüsusilə də kiçik və orta biznesin inkişafı agentliyinin icraçı direktoru Orxan Məmmədovun çıxışından diqqət çəkmək istərdim. Bildirdi ki, qlobal tullantının 50-70% məhz kiçik eyni zamanda orta biznes sektorunun payına düşür. Həmçinin bildirdi ki, digər tərəfdən də kiçik və orta biznes dünya üzrə iş yerlərinin 70%-ni təşkil edir və bu onu göstərir ki, kiçik və orta bizneslər ətraf mühitin mühafizəsi məsələsinə ciddi təsir göstərdiyindən düzgün biznes praktikalarından istifadə edilməlidir və COBIA bu yöndə qlobal təşəbbüsə start verib, bu da Bakı koalisiyası bəyannaməsində əks olunub və eyni zamanda qlobal təcrübəyə əsaslanaraq konkret adımlar nəzərdən keçirilir. Bu Bakı bəyannaməsini dəstəkləmək daha artıq maraqlı tərəfləri kiçik və orta biznes sektoruna cəlb etmək məqsədi ilə sənəd COP29 sədrliyi təqdim olunub. Geridə daha 3 sessiya həyata keçiriləcək. Bayaq vurladığım kimi hal-hazırda 4-cü sessiyadır və geridə daha 3 sessiya həyata keçiriləcək ki, bu da yaşıl iqtisadiyyatın digər tərəflərinin müzakirəsinə həsr ediləcək. Hələlik bizdən bu qədər, sözü yenidən mərkəzi studiyaya ötürürük.
Çox sağ olun, Nərmin, çatdırdığınız ətraflı məlumatlara görə sizə təşəkkürlər. İtkin düşmüş şəxslər probleminin həlli, ailələrin həqiqəti bilmək hüququnun dəstəklənməsi mövzusunda beynəlxalq konfrans keçilir. Konfransı əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlar əlaqədar dövlət komissiyası və beynəlxalq Qızıl Xaç komitəsi birgə təşkil edib. Əvvəlcə prezident İlham Əliyevin tədbir iştirakçılarına müraciət oxunub. Bugünə dək dövlət qurumlarımız, itkin düşmüş şəxslərin doğmaları, vətəndaş cəmiyyəti nümayəndələri tərəfindən müxtəlif beynəlxalq təşkilatlara dəfələrlə müraciətlər etsə də, əfsuslar olsun ki, bu məsələdə də ikili standartlarla üzləşirik. Adiyyəti beynəlxalq qurumlar bu müraciətlərə səssiz qalmamalı və qətiyyətli addımlar atmalıdır. Azərbaycan beynəlxalq ictimaiyyətin məsuliyyətli üzvü kimi silahlı münaqişələr zamanı itkin düşmüş şəxslər məsələsində yalnız öz problemi kimi deyil, dünyanın bir sıra ölkələrinin üzləşdiyi qlobal problem kimi yanaşır. Ölkəmizin təşəbbüsü ilə Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasında hər iki ildən bir itkin düşmüş şəxslər mövzusunda qətnamənin irəli sürülməsi və konsensusla qəbul olunması bu məsələyə beynəlxalq səviyyədə diqqətin artılması istiqamətində fəaliyyətimizin tərkib hissəsidir. Bu xüsusda məsələyə beynəlxalq müstəvidə lazımi diqqətin ayrılmasını təmin etmək üçün Birləşmiş Millətlər Təşkilatının çərçivəsində itkin düşmüş şəxslərlə bağlı xüsusi mexanizmin yaradılmasına ehtiyac olması qənaətindəyik. Sonda konfransın işinə uğurlar diləyir və onun itkin düşmüş şəxslərin taleyinin aydınlaşması istiqamətində qlobal fəaliyyətə dair töhfə verəcəyinə dair əminliyini ifadə edirəm. İlham Əliyev, Bakı şəhəri, 1 oktyabr 2024-cü il. Xarici xəbərlərə keçid alaraq. 2 gün əvvəl Livanın cənubunda quru əməliyyatına başlayan İsrail ordusu əraziyə əlavə qoşun cəlb edir. Sentyabrın 30-da Livanın cənubuna daxil olmuş 98-ci diviziyaya 36-cı diviziyada qoşulub. Quru əməliyyatına başlayarkən isə İsrail ordusu onun məhdud, lokal xarakter daşıyacağını bəyan etmişdi. Yerüstü əməliyyatla əlaqədar İsrail müdafiə qüvvələri yenə də mülki şəxslərin təxliyəsi ilə bağlı çağırış edib. Ordu 20-dən çox kəndin sakinlərini şimala köçməyə çağırıb. Açıqlamada isə deyilir ki, Hizbullah silahlıları və ya onların obyektlərinin yanında olan istənilən şəxs özünü riskə atmış olur. Hizbullahın hərbi məqsədlər üçün istifadə etdiyi istənilən ev hədəfə alınacaq deyə ordunun bəyanatında bildirilir. İsrail ordusu Qəzza zolağını da bombalamaqda davam edir. Anklavın cənubundakı Xan Yunis şəhərinə hava zərbələri indirilib. Bir neçə evin raketlə vurulması nəticəsində azı 40 nəfər həlak olub, onlarla adam yaralanıb. Dağıntılar altında qalanlar olduğundan tələfatın artacağı gözlənilir. Şahidlərin sözlərinə görə İsrailli hərbçilər vurulan evlərə yaxınlaşmağa çalışan insanları da atəşə tutub. Ölənlər və yaralıları yalnız hərbçilər ərazini tərk etdikdən sonra xəstəxanalara çatdırmaq mümkün olub. Paralel olaraq Qəzza şəhəri və anklavın şimalına endirilən zərbələrdə 50-yə də fələstinli həyatını itirib. Yəmənin Husi qiyamçıları isə İsraildəki hərbi hədəflərə Qüds 5 qanadlı raketi ilə zərbələr indiriblər. Bu barədə Ənsarallah hərəkatının nümayəndəsi Yəhya Səri bildirib. Hərəkatın sözcüsü əlavə edib ki, Husilər İranın İsrailə raket hücumunu dəstəkləyir və İsrailə qarşı istənilən birgə hərbi əməliyyatda iştirak etməyə hazırdılar. لن يثني الشعب اليمني ومن خلال قواته المسلحة عن تأدية İranın İsrailə kütləvi raket hücumu ötən gecədən dünya gündəmini zəbt edib. İsrail ərazisinə 200-ə yaxın raket atılıb. İsrail raketlərin əksəriyyətinin zərərsizləşdiyini bəyan etsə də, İran tərəfi raketlərin 90%-nin hədəfləri vurduğunu iddia edir. İsrailə kütləvi hava hücumu ilə əlaqədar bugün BMT Təhlükəsizlik Şurasının növbədən kənar toplantısı keçiriləcək. İsrail ərazisinə raket hücumu Tehranın özünü müdafiə aktı olub və BMT nizamnaməsinin 51-ci maddəsinə uyğun həyata keçirilib.
İran tərəfi hədəf olaraq yalnız hərbi baza və təhlükəsizlik obyektlərini seçib. Bu sözləri İran Xarici İşlər Naziri Abbas Araqçı bir sıra ölkələrdən olan həmkarları ilə telefon danışığı zamanı deyib. O, bütün ölkələri atəşkəs əldə olunması, İsrailin zərbələrinin və yaxın şərqdə eskalasiyanın qarşısının alınması üçün səy göstərməyə çağırıb. Bundan bir qədər əvvəl isə Abbas Araqçı hücumun başa çatdığını bəyan edib, lakin vurğulayıb ki, İsrailin yeni təxribatları rəsmi Tehranı daha sərt cavab verməyə vadar edəcək. Oktyabrın 1-də İsrail son yarım ildə ikinci dəfə İran tərəfindən kütləvi hücuma məruz qalıb. İsrail ordusunun məlumatına görə ölkə ərazisinə 180-dən çox raket atılıb. Onların əksəriyyəti İsrail və Amerika Birləşmiş Ştatlarının rəhbərlik etdiyi müdafiə koalisiyası tərəfindən vurulub. Hava zərbələri nəticəsində bir nəfər həlak olub, iki nəfər yaralanıb. İran İslam İnqilabı Keşikçiləri Korpusu raketlərin 90%-dən İsrail ərazisində hədəfləri vurduğunu bəyan edib. Vurulmuş hədəflər arasında aviabazalar, radiolokasiya stansiyaları, eləcə də Həmas və Hizbullahın yüksək rütbəli üzvlərinə sui-qəsd planlaşdıran təhlükəsizlik xidmətləri olub. İran kütləvi informasiya vasitələri İsrailin 20-dən çox F-35 təyyarəsinin, Qəzza zolağında isə xeyli sayda tankının vurulduğunu bildirir. İslam İnqilabı Keşikçiləri Korpusu kütləvi raket zərbəsinin Hizbullah lideri Həsən Nəsrallah və Həmas lideri İsmail Haniyənin qətlinə cavab olduğunu bəyan edib. İran prezidenti Məsud Pezeşkiyan raket hücumunu İsrailin təcavüzünə qətiyyətli cavab adlandırıb. İranın ali rəhbəri Əli Xameneyi isə İsraili daha güclü zərbələrlə hədələyib. İsrail ordusunun rəsmi nümayəndəsi Daniel Hagari İranın hücumunun mülki şəxslərin öldürülməsini hədəflədiyini bildirib və bunun fəsadlar olacağını bəyan edib. İsrailin baş naziri Benyamin Netanyahu da oxşar bəyanatla çıxış edib. İran böyük səhv etdi və buna görə cavab verəcək. İran hakimiyyəti bizim özümüzü müdafiə etmək və düşmənlərimizə cavab zərbəsi endirmək qətiyyətimizi başa düşmür. Sinvar və Deyv bunu başa düşmürdülər. Nəsrallah və Möhsün də bunu anlamırdı. Görünür, Tehranda da bunu başa düşməyənlər var. Başa düşəcəklər. Biz qoyduğumuz qaydaya sadiq qalacağıq. Kim bizə hücum etsə, ona hücum edəcəyik. Bugün BMT Təhlükəsizlik Şurası İranın İsrailə kütləvi raket hücumu ilə əlaqədar növbədən kənar toplantı keçirəcək. Fərda Abbasova, ATV Xəbər. Bu arada İsrailin Kopenhagendəki səfirliyi qarşısında ardıcıl olaraq iki partlayış baş verib. Danimarka polisinin məlumatına görə hadisə nəticəsində xəsarət alan olmayıb. Ərazi nəzarətə götürülüb. Partlayışların son hadisələrlə əlaqəsi araşdırılır. Şimali Koreya növbəti dəfə Cənubi Koreya ərazisinə şarlarla tullantı göndərib. 150-dən çox şardan təxminən 60-ı Seul və ətraf ərazilərə düşüb. Şarlara bərkidilmiş torbaların içərisində plastik qablar, kağız parçaları və digər tullantılar olub. Şarlardan bir neçəsi İnçxon Beynəlxalq Hava Limanının yanından keçdiyindən təhlükəsizlik məqsədi ilə aviareyslər müvəqqəti olaraq dayandırılıb. Mayın sonlarından bu yana Şimali Koreya, Cənubi Koreya istiqamətində minlərlə belə şar göndərib. Rəsmi Pxenyan bunun cənubundakı fəallar tərəfindən sərhədyanı bölgələrə təbliğat məqsədi ilə vərəqələr atılmasına cavab olduğunu bildirir. Cibuti sahillərində miqrantları daşıyan iki qayığın aşması çoxsaylı insan tələfatına səbəb olub. Çimərlikdən 150 metr aralda baş verən qəza nəticəsində 45 nəfər həyatını itirib, 60-dan çox şəxs itkin düşüb. Cibuti sahil mühafizə xidməti faciənin qeydə alındığı ərazidə geniş miqyaslı axtarış xilas etmə işlərinə başlayıb. Ölümlə üzləşən miqrantlardan 115-ni xilas etmək mümkün olub. Qəzaya uğrayan qayıqların Yəməndən gəldiyi məlum olub. Hər il minlərlə miqrant zəngin Körfəz ölkələrinə çatmaq üçün Qırmızı dənizi keçməyə çalışır. Ölkə xəbərləri ilə davam edirik. Azərbaycan ideoloji təhlükəsi sahəsində mühüm addımlar atıb. Radikal dini təhdidlərin ölkə ərazisindən nüfuzunun qarşısı alınıb. Milli Məclisin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin yeni tərkibdə ilk iclasında bu barədə danışılıb. Regiondakı mövcud mürəkkəb şərait fonunda Azərbaycanda sabitliyin qorunub saxlanılması yüksək qiymətləndirilib.
İndi dini radikalizmin təhdidləri dünyada görürsünüz. Dünya müharibəsinin başlaması səviyyəsində bir problemlər yaranmaqdadır. Və ona görə də Azərbaycana bu qığılcımların keçməməsi üçün biz indidən bəndi bərəni bərkitməliyik. Qanunvericilik maşdabında özümüz üzərimizə düşən işləri görməliyik ki, problemlər həllini tapsın. Azərbaycan Prezidenti Cənab İlham Əliyev sentyabrın 23-də 7-ci çağırış Milli Məclisin ilk iclasındakı çıxışında təhlükəsizlik məsələlərlə danışarkən ümumi təhlükəsizlik, sərhəd təhlükəsizliyi və üçüncü məsələ ideoloji təhlükəsizliyə toxundu. Məhz bu komitənin fəaliyyət sahəsi bizə qarşı olan o ideoloji təhlükəsizliyin hardasa bir 80%-dən bəlkə də artığını əhatə edir. Yəni, birbaşa bizim komitənin fəaliyyət sahəsində daxil olan qurumlar üzərindən bu təhlükə reallaşdırılır və ona görə də təbii ki, bizim bu məsələdə çox həssas və çox da çevik fəaliyyət göstərməyimiz tələb olunur. Bakıda Müstəqil Dövlətlər Birliyi ölkələrinin hökumətlərarası Feldyeger rabitəsinin koordinasiya şurasının 38-ci iclası keçirilib. Tədbirdə şuranın iştirakçı dövlətlərinin başçıları, hökumət və mərkəzi icra hakimiyyəti orqanları arasında rəsmi yazışmaların operativ və təhlükəsiz şəkildə çatdırılması məsələlərinin tənzimlənməsi müzakirə edilib. İclasın yekunlarına dair protokol imzalanıb. Adana'da dünyanın ən böyük aviasiya, kosmos və texnologiya festivalı olan Texnofest başlayıb. Aviasiya, kosmos, texnologiya və digər sahələrdə ən son nailiyyətləri nümayiş olunduğu festivalda ölkəmizdə təmsil olunur. Bir qədər əvvəl Texnofestin açılış mərasimi olub. Təfərrüatları Adana'dan festival məkanından efirimizə birbaşa bağlanan Türkiyə təmsilçimiz Yalçın Tahirovla çatdıracaq. Yalçın, bu festival hansı yeniliklərlə diqqət çəkir? Sözü sizə ötürürəm, buyurun. Bəli, dünyanın ən böyük aviasiya, kosmos və texnologiya festivalı olan Texnofest Adana'da artıq bir neçə saatdir başlayıb və hal-hazırda rəsmi açılış mərasimi davam edir. Rəsmi açılışa Türkiyənin hökumət üzvləri, parlament nümayəndələri, rəsmi şəxslər qatılıb. Eyni zamanda bir qədər əvvəl çıxış edən Texnofest İdarə Heyətinin sədri Selcuk Bayraktar öz çıxışında yaxın şərqdə davam edən proseslərə də istinad edərək texnologiyanın sülh məqsədlərinə xidmət etməsinin əhəmiyyətini vurguladı. Və burada da məhz biz bunun şahidi oluruq. Burada Texnofestdə mülki şəxslər böyük maraq göstərir. Uşaqlar 7-dən 70-ə qədər demək olar ki, Adanada hər təbəqədən, hər yaş təbəqəsindən, hər müxtəlif sosial təbəqələrin nümayəndələri bura böyük axın edirlər. Uşaqlar üçün ayrı bir meydança yaradılıb. Həmin meydançada uşaqların Texnofestdə daha çox maraq göstərməsi, texnologiyaya daha çox maraq göstərməsi üçün hər cür şərait yaradılıb. Cizgi filmləri ilə, oyuncaqlarla, müxtəlif müsabiqələrlə, proqramlarla onlarda bu həvəs yaradılıb və onlar daha sonra artıq böyüklərin ziyarət etdiyi pavilyonlarda artıq ciddi layihələrin sərgiləndiyi pavilyonlarda bu layihələrlə maraqlanırlar, maraq göstərirlər. Eyni zamanda qeyd etmişdim, 1 milyon 650 iştirakçı var 790 komanda çərçivəsində. Onların arasında təbii ki, Azərbaycanı təmsil edən komandalar, iştirakçılar da var və bir qədər əvvəl biz onların bəziləri ilə görüşdük. Kifayət qədər böyük uğur qazanıblar. Birinci, ikinci yerlər qazanan komandalarımız var. Biz növbəti efirlərimizdə onlar haqqında daha ətraflı təbii ki, məlumat verəcəyik. Hələlik Adana'dan çatdıra biləcəklərim bundan ibarətdir. Söz yenidən sizdədir. Çox sağ olun Yalçın çatdırdığınız ətraflı məlumatlara görə. Hörmətli tamaşaçılar, xatırladım ki, Adana'da keçirilən Texnofestdən bizə son məlumatları çatdıran əməkdaşımız Yalçın Tahiroğlu idi. Belə hörmətli tamaşaçılar, ASTV Xəbərin saat 14-də olan buraxılışını təqdim etdiyi diqqətiniz üçün təşəkkürlər. ASTV Xəbərin növbəti buraxılışında görüşmək ümidi ilə salamat qalın.